Qax rayon sakini 1959-cu il təvəllüdlü Məmməd Məmmədov Balakən rayonunda özünü asaraq intihar edib. 65 yaşlı Məmməd Məmmədovla bağlı bəzi detallar məlum olub. Məmməd Məmmədov əvvəllər Balakəndə müəllim kimi fəaliyyət göstərib. O, məhz həmin vaxtlarda kirayə yaşadığı evdə intihar edib. 2 gün əvvəl Məmməd Məmmədov həmin evə tək gəlib və bugün canına qəsd edib.